Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Daha bir güclü zəlzələ oldu. Fransa xaricində yerləşən ərazisi 5.7 magnitudada zəlzələ qeydə alınıb. Reportla istinadən xəbər verir ki, bu barədə Avropa Aralıq Dənizi Seismoloji Mərkəzi məlumat yayıb. Yeraltı təkanların episentri təxminən 7.4 min nəfərin yaşadığı Tadini kəndindən 133 km şərqdə olub. Zəlzələnin ocağı 10 km dərinlikdə yerləşir. Tələfat və dağıntılar barədə məlumat verilməyib, tsunami təhlükəsi elan edilməyib.